İyulun 15-də Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Əfqan Hacıyevin sədirliyi ilə Sülh və Demokratiya İnstitutunun təsisçisi Leyla Yunusun və həyat yoldaşı tarixçi alim Arif Yunusun məhkəmə prosesi başlayıb. Leyla və Arif Yunuslar prosesi şüşə qəfəsdən izləyiblər. Artıq bir ildir ki, bir-birlərini görməyən Yunusların qəfəsin içində bir-birlərini oxşaması prosesin diqqət çəkən məqamlarından olub. Müdafiə tərəfinin vəkilləri məhkəmə qarşısında bir neçə vəsadət qaldırıb. Əsasən qaldırılan vəsadətlər yəni cinayət işinə xitam verilməsidir. Ondan başqa qəti imkan tədbirinin dəyişdirilməsidir və işiniz kimi müttəhimlərlə vəkillər üçün şərait yaradılması işləməsi, yəni qəfəsdən çıxıb birgə oturub və işlərinə davam edilməsidir. Və bundan da başqa bir sıra şahidlərlə bağlı bizim vəsadətimiz var idi ki, bunların da heç biri təmin olunmadı. Hakimlər müşavirəyə gedərkən Leyla Yunus zaldakı səfirliklərin nümayəndələrinə və jurnalistlərə müraciət edib. Onun söylədiyinə görə özü və həyat yoldaşı əvvəlcədən istintaqdan və məhkəmədən heç nə gözləmədiklərinə görə heç bir suala cavab verməyiblər. Hakimlər vəsadətləri təmin etməməklə bağlı qərarı oxuyarkən Leyla Yunus etiraz edərək bildirib ki, məhkəmə ona söz verməməklə qanunu pozur. Vəkil bu məsələni belə şərh edib. Prosedur qaydası var. Müttəhim hər dəfə imtina da eləyəndə belə hakim təkrar-təkrar o sualları verməlidir. Sözünüz var ya, sözünüz yoxdur. Müttəhim imtina da eləsə, hər bir müzakirə olunan məsələ ilə bağlı bu sual verilməlidir hakimə. Və sonradan protokola qeyd olunmalıdır ki, bu internet bir sual. Nə əsas gətirdilər söz verilməlidir? Nəyə görə söz verilməlidir? Dedik ki, bu söz vermişdir, siz imtina elədiniz. Növbəti proses iyulun 27-sinə təyin olunub.